Bakıda məktəbdə qanlı olay. Şagird şagirdi bıçaqladı. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev Qafqaz İnfo xəbər saytının sorğusuna cavab olaraq bildirib ki, Sabunçu rayon ərazisində yerləşən məktəblərin birində şagirdin sinif yoldaşına kəsici alətlə daxilə nüfuz etməyə xəsarət yetirməsi barədə polisə məlumat verilib. Məktəblinin xəsarət alması ilə əlaqədar onun valideyni ilə birlikdə təhqiqata təmin edilərək zəruri istintaq hərəkətlərinin aparılması məqsədi ilə araşdırma aparılır. Hadisənin hansı səbəbdən baş verməsi barədə ictimaiyyətə əlavə məlumatlar veriləcək deyə açıqlamada qeyd olunub.